Allah ondan alsın, versin mənə. İndi qardaşlar, həsəd baxıllıq. Müsəlmanlar bir-birlərini eləyirlər. İbadət edənlər bir-birlərini həsəd eləyirlər. Bax, bu söz İbn Teymiyyanın sözü sənin üçün ölçüdür. Ölçüdür, qardaş. Özün yoxlaya bilərsən, hamımız. Deyir ki, həsənət hamıda var. Hamının içində həsəd var, qardaş. Məndə də var, səndə də var, onda da var, alimdə də var, cahildə də var. Hamıda həsəd var. Hamıda həsəd var. Hamı həsəd eləyir. Söhbət o həsəddən gedir ki, o həsəd hansı həsəddir? Yəni, qardaşında bir şey görürsən və qadınlar bir-birində bir şey görür, təmənnə edir ki, o onda olmasın. Allah ondan alsın, versin mənə. Və ya mənə vermişsəz, onda da olmasın. Gör, murdarlığa fikir verir, qardaşlar. Adam necə murdar qəlb başlayır. İbn Teymiyyə deyir ki, bu hamıda var. Amma deyir ki, yaxşı adam, onu bir təhər örtbastır eləyir. Murdar adam onu çıxardır. Fikir verək qızım. Yaxşı adam deyir, onu bağlayır, bir təhər otusturur ki, yat orada, sakit, baş qaldırma. Amma murdar adam deyir, onu çıxardır. Yaxşı, sən necə bilə bilərsən, səndə həsəd baş qaldırıb yoxsa yox? Bir adam necə bilə bilər, qardaşlar, ki, o həsəd eləyəndir yoxsa yox? Qardaşında görürsənsə bir şey, dərhal dua elə. Dərhal dua elə. Bax, alimlər bu ayəni dəlil getirirlər ki, Kəhf surəsində o 2 nəfərin, bilirsiniz, diyalogu وَلَوْلَا اِذْ دَخَلْتَ جَنَّتَكَ قُلْتَ مَا شَاءَ اللّٰهُ لَا قُوَّةَ اِلَّا بِاللّٰهِ. Kaş ki sən, hansı ki onu bahsə edirlər, öz malı ilə, mülkü ilə, adamları ilə öyünür, bağı ilə, bostanla öyünür, sənə görə ki, Allah təala məhv edir. Ona nəsiyyət edəndə nə deyir? Deyir ki, kaş ki sən bu bağa girəndə, daxil olanda deyərdin ki, maşallah, güc qüvvət Allahdandır. O deməmişdi axı belə. O deyirdi ki, mən heç inanmıram, axirət olsun. Birdən axirət olsa, qiyamət olsa, cənnət, cəhənnəm olsa, bundan da daha yaxşısına layiqəm. Elə onun səhərsi Allah təala məhv edər hər şeyi. Gördünsə nəsə, öz malında, evində, miliyində, evladında, ailəndə, geyimində nəsə xoşuma gəlirsə, sünnədir ki, deyərsən ki, maşallah, Allah istəyir, güc qüvvət Allahdandır. Həmçinin elm əhli bu ayəni dəlil gətirir ki, qardaşında nəsə görsən, denən maşallah. La quvvətə illə billah. Güc qüvvət Allahdandır. Allahümmə bərik. Dua elə onun üçün. İçin narazı olsa da, sən ona örtbastır elə belə.